Salam, mən Ruhiyyə Rüstəmova, klinik psixoloq, ailə və uşaq psixoloq. Bugün sizə Tourette sindromu, yəni tik xəstəliyi haqqında məlumat verəcəm. Normalda uşaqlarda Tourette sindromu 3 və 9 yaş ərəfəsindən özünü göstərməyə başlayır. Bir mənalı şəkildə uşaqlarda ani, sürəkli və ritmik hərəkətlərin təkrarlanması, səslərin təkrarlanması özünü göstərir. Uşaqlarda hərəkətli, eyni zamanda səsli tiklər yaranır, hansı ki motor tiklər və bunlara vokal tiklər deyirlər. İlkin əlamətlər burun çəkmələr, boyun dartmalar və eyni zamanda göz qırpmaları ilə aşkarlanır. Uşaqlarda kəskin olan hərəkətli və səsli tikləri aşkarladıqda psixoloqa və nevropatoloqa müraciət etməkdən çəkinməməlidirlər valideynlər. Əsaslı olaraq psixoterapiyalar və dərman preparatları vasitəsilə tiklərdən azad olmaq üçün Atlas klinikasına müraciət edə bilərsiniz.